Salam dəyərli izləyicilər. Düzdür, tezdir. Bu vaxtı canlı yayım etmirlər adətən. Mənim bu gün indiki canlı yayımda məqsədim səbəbi bu mətbuatda bütün dünyada bu adı hallanan korona virusuna görədir. Yəni korona virusu söhbəti də deyil, bizi ölkəmiz maraqlandırır. Ölkəmizdə insanlarımızın talehi maraqlandırır, sağlamlığı maraqlandırır. Az öncə gördüyünüz kimi AzərTV-nin YouTube kanalında Sevin Sadıqova çıxmışdı, narahat oldu. Təbii ki, bir ana kimi uşaqları üçün narahat oldu. Çıxdı aptekdən spirt və maska soruşmağa. Amma hansı apteka yaxınlaşırsansa, apteklərdə nə maska var, nə də spirt var. Yəni, bu onu göstərir ki, təbii ki, işbazların, alverçilərin, oyunbazların əlinə şans düşdü. Demək, 2 gün deyəcəklər ki, maska falan yoxdur. Qiyməti onsuz da bəzi apteklərdə maskanın qiyməti 10 qəpili maska 30 qəpiyə, 40 qəpiyə satılır. Spirt qiyməti qalxacaq. Yəni doğrudan da biz elə bir ölkədir ki, bizim xalqımız elədir ki, qurbanlıqda qoyunun qiymətini qaldırırıq. Göydən yağış biraz külə möhkəm oldu, taksi xidmətinin qiymətini qaldırırıq. İndiki məqamda ölkədə virus təhlükəsi yayılıb deyə mən düzmü tuturam ki, ölkə rəhbərinə heç olmasa belə bir ciddi məqamlarda çıx ortaya xalqa müraciət et ki, narahat olmayın. Mən bir ölkə rəhbəri kimi, ata kimi sizin arxanızdayam, sizin yanınızdayam. Bu ki, küçəyə çıxıb miting tələb etmək, söz azadlığı, nə bilim, seçki saxtalaşdırılması falan deyil. Burada xalqına sahib çıxmaq lazımdır. Hər bir vətəndaş da sahib çıxmalıdır. Dostuna, qardaşına, qonşusuna və ölkə rəhbəri, təbii ki, ölkənin başçısı, ailənin rəhbəri olduğu üçün çıx müraciət et. Maskanın qiyməti 10 qəpiydi. 10 milyon deyirik ki, əhalimiz var. Hər gün bir nəfərə bir maska verirsə pulsuz 1 milyon manat eləyəcək. 10 milyon xalqa 10 qəpili maska. Bəs biz gedib Pakistanda məktəb tikdiririk, nə bilim, Vatikanda kilsə təmir etdiririk, Rusiyada orada burada. Bu Azərbaycanın pulunu özgələrə xərcləyincə, erməni kilsədən pulsuz qaz verincə, nə bilim, məktəblər kilsələr təmir etdirincə Azərbaycan xalqını, bax, indiki ağır məqamda xalqını istəyən ölkələr Rusiyadır, karantin elan elədi, nə bilim, məktəblərə maskalar paylayıb. Yəni, indiki məqamda nə qədər yediniz, içdiniz, dağıtdınız, burnunuzdan gəlsin. Niyə? Amma indiki məqamda insanlar haqq istəmir, küçələrə çıxmır. Deyə bilməzsiniz ki, mətbuatı qarışdırır, nə bilim, siyasi fəallar, radikallar filanlar. Burada xalqın taleyi həll olunur. Özdə Azərbaycan elə bir ölkədir ki, hara gedirsən toplum şəklində. Tikintidə 500 tikintidə fəal usta eyni yerdə. Metromuz basırıq. Hara çıxırsan basırıq. Yəni Azərbaycanda təhlükə ehtimal bu virusa yoluxma. Təhlükəsi daha çoxdur. Yenə deyirəm, deyə bilərsiniz ki, Əfqan təxribat aparır, Əfqan, nə bilim, prezidentə belə dedi, Əfqan filan dedi. Mən heç kimə heç nə deyim. Yəni mitingin öz yeri var, azad fikir, azad, nə bilim, söz öz yeri var. 47-ci maddə fikir və söz azadlığı, 49-cu maddə sərbəst toplaşma azadlığı. Bunu qəsdən bilərək də maddələrini deyirəm. 50-ci maddə mətbuat informasiya, mətbuat azadlığı. Bunları qoyduq bir tərəfə. Ölkədə vəziyyət, bütün dünya qarışmış bu xəstəlik, ölkədə vəziyyət çətinləşir. Heç elan olunmamış rəsmi, apteklərdə 10 qəpili maska, əvvəla yoxdur. 2-3 gün olmayacaq, sonra başlayacaq satmağa. Mən üzümü elə insanlara tuturam, versinlər məhkəməyə, mən üzümü elə şərəfsizlərə, elə alçaqlara tuturam. Yenə deyirəm, ölünün ölüm məqamında məsəl vardır, ölüdən nə bilim can istəyir. Bu məqamda əksinə qeyrəti olan insan. Deyər ki, başqa vaxtı, gündəli vaxtlarda resept gətirir xəstələr, 15 manatdır, 16 manata verir. Yəni, o öz yerində. Amma indiki kritik məqamda, indiki çətin. Mən küçəyə çıxdım özümdə, apteklərə bir kere baxdım. Gördüm insanların gözündə vahimə. Yəni, bu insanlar da qınamıram, bu bərbəx xalqı. Nə gün gördülər? 55 manat, 60 manat pensiya aldılar, 100-200 manat maaş aldılar. İnsan kimi bir dəfə, nə bilim, rahat ət yemədilər, rahat paltar almadılar, rahat sevinc gün yaşamadılar. İndi də gəlib bu virusun qorxusuna. Mən insanların küçədə baxıram, gözlərində, apteklərdə. Vahimə, qorxu var. Hər kəs təbii ki, öz canını qorumaq istəyir, öz ailəsini, uşaqlarını qorumaq istəyir. Onlar üçün çalışır. Yenə deyirəm, ölkə rəhbəri, bəlkə səni kimsə daxili qruplaşmalar, bəlkə kimsə sənin ayağın altına düşmək üçün bilərəkdən bu oyunu oynayacaq. Sən çıx ölkən sahib dur, çıx ən azı efirə, deyirəm ki, qorxmayın ay xalqım, mən sizin yanınızdayam, mən sizin arxanızdayam, mən ölüm nişan vermənim isə problem olsun. Dediyim kimi, 10 milyon xalq, 10 milyon maska vətəndaşa gündə bir dənə hədiyyə, pulsuz verirsə 1 milyon manat eləyir. Bu 3 gün, 5 günə bu virus dalğası çıxıb gedəcək, sən gələcək də. Belə olmaz belə. Yəni olmaz belə.
Kim nədir desin? Valla artıq yəni insanlar bezir. Olmaz. Nə bilim, bizim xalqımız da doğrudan da biraz başqa cürdür. Soyuqluq falan istifadə edir. Girə də düşdü aptekçilərin əlinə. Mən yenə deyirəm, o cür aptek işlədənlər şərəfsiz alçaqlardır. Versin hamısı kütləvi formada. Niyə? 10 qəpili maskanı, qiymətin yox. Sənin şərəfin olsa, deyərsən ki, xalqımız problem yaranmasın. Artıq 5 manat, 3 manat qazanacaqsan deyə, insanlar niyə qorxudursan, insanlar niyə sən 3 manat pullanırsan, bilməməz o pul hara para verəcəksən. Yenə deyirəm, insanlarımız bir-birini tutmalıdır, bir-birinə dayaq olmalıdır, belə məqamlarda bir-birinin qayğısına qalmalıdır. 10 qəpili maskanı 30 qəpə satmaqla, 5 gün, 10 gün içində 500-dən artıq maska satmaqla, 300-200 manatla sən varlı olmayacaqsan. Çünki kişili nə əldəki peçatda, nə cibdəki milyonlarda, nə əldəki qılıncdadır. Kişili qonşusuna, dostuna, yıxlana, əzilənə, xalqına sahib çıxmaqdadır. Sahib çıxmaqdadır. Ona görə kişi olmaq lazımdır. Vicdanlı olmaq lazımdır. Ləyaqətli olmaq lazımdır. Elə onu şərrə tutdur, bunu şərrə tutdur. Burdan 500 manat artıq pul qazan, burdan 200 manat pul artıq qazan. Nədir mənim evimə pul? Olmaz elə. Mən səni başqa yolda əzəcəm. Sən məni başqa variantda əzəcəksən. Ət satan başqa xəstə mal satır. Nə bilim, yağ satan kitayın ərdilmişlə nə? Yəni bu cür xalqda sevgi olmamalıdır birinə. Bunu qoydum bir tərəfə. Amma bunları da ölkə rəhbəri baxmalıdır. Yenə deyirəm, ölkə rəhbəri ən azı çıxıb xalqa müraciət eləsin ki, narahat olmayın, ölməmişəm, dağ kimi sizin arxanızdayam. Dediyim kimi, erməni kilsələrinə pulsuz qaz veririk, Pakistanda məktəb təmir etdiririk, Rusiyada kilsə təmir etdiririk, nə bilim, Vatikanda nə eləyir, milyardları ora sağa sol xərcləyincə xalqımıza sahib çıxmaq lazımdır. İndiki məqamda maaş vermir, iş yoxdur, 300 manat maşallah, nə bilim, 500 manat sözün deyəni tutur həbsi. Yəni o cəhənnəm. Amma indiki məqamda yazıqdır bu xalq, valla. Yəni onsuz da bir gün görmədilər bu 30 ildə, gir neçə ildə. Gün görmədilər. İş axtarmaqdan, gecə səhərə kimi səkədə yatmaqdan, nə bilim sabah nəyə edəcəm, uşağımın məktəbində necə paltar alacağam, necə qələm alacağam, necə dəftər alacağam, necə nə bilim dərmanı gedim, haradan borc alım. Resept yazılır 200 manat. 110 manat pensiya olan üçün 200 manat resept olar. Nəysə, dedim odur ki, hakimiyyət bizi düşünməyə bilər. Xalqımız bir əl bir olmalı, dil bir. Bir-birimizi müdafiə etmək lazımdır. Bir-birimizin qayğısına qalmaq lazımdır. Onsuz da məmurlarımız ölüb, ölü kimi şeydir. Ölü də belə olmur. Ölünün nə ziyanı olur, xeyri də olmasa ziyanı olmur. Amma bizim məmurların xeyri yoxdur, ziyanı var amma. Ona görə yenə də xahiş edirəm özümüzdən, öz xalqımızdan, vətəndaşlarımızdan ki, bir-birimizə dəyər verək. Aptekdə 10 qəpili maskanı 40 qəpə satmaqdan biz varalan deyilik. Amma bir-birimizə yenə də dəyər vermək lazımdır. Ölkə rəhbərinə də çox istəyərdim ki, heç olmasa belə məqamda, kritik, ciddi məqamlarda çıxıb desin ki, yenə deyirəm, bəlkə də kimsə sənin ayağın altına eşmək istəyir. Heç bu olmasın, siyasətdə olsun. Daxili qruplaşma ola bilər, sənin sağın solun bəlkə çıxıb sənin ətrafın, məsələn, sənin ayağın altına eşir, sənə pis eləmək istəyir. Çıx, ciddi tapşırıq ver, səhiyyə naziri. Səndən şikayət eşitsəm, gözü çıxardacam. Aptekilər, yenə deyirəm, bu danışmaq artıq yorum. İnsanlar da bizi, hər şey göz qabağında da. Diqqətinizə görə təşəkkür edirəm. İndi bu vaxtı canlıya çıxmırlar, amma mən çıxdım çünki bir-iki uşaqlar üçün deyirəm, maska, spirt lazımdır. Hara gedirsə, xaraba günə qalır. Başlamamış artıq pul qazanırlar. Yaxşı edirlər. Qazanın. Təşəkkür edirəm hər birinizə. Çox sağ olun.